Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Afət Fərmanqızı sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Afət Instagram hesabında yeni foto paylaşıb. Fotoda müğənninin oğlu da yer alıb. Afət şəkli paylaşaraq oğlunun üzünü gizlədib. İzləyiciləri onun bu adımını bir mənalı qarşılamayıb. Həmin fotonu təqdim edirik. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Enerji və Neft Kimya sahələrinin İqtisadiyyatı və Menecment Kafedrasının dosenti vəfat edib, Allah rəhmət etsin.